Son illərdə Silikon Vadisi və Çin sərmayələr, ticarət və tərəfdaşlıq nəticəsində münasibətlərini möhkəmləndiriblər. Lakin bu münasibətlər dəyişə bilər. ABŞ iddia edir ki, Çin ədalətli olmayan ticarət praktikası nəticəsində sürətli artıma nail olub. Çin smartfon istehsalçısının aparıcı əməkdaşının ABŞ-ın İrana qarşı sanksiyalarını pozduğuna görə Kanadada həbs edilməsi isə texnologiya icmasını daha həssas etdi. Bu insanlar səyahət etdikləri zaman həbs edilə biləcəkləri ehtimalına görə narahat olmağa başlayıblar. Bu həm Çində, həm də ABŞ-da çox danışılır. Problemlər illər ərzində artmağa davam edirdi. Hətta Çin şirkətlərinin və investorlarının Silikon Vadisində nümayəndəliklər açmasından sonra belə Çində fəaliyyət göstərən ABŞ texnologiya liderləri intellektual mülkiyyət oğurluğu və dürüst olmayan biznes yanaşmaya görə Çini tənqid etməyə davam ediblər. Prezident Trump da bu mövzuda Çinin açıq tənqidçisi olub. Münasibətlər tələb olunan səviyyədə qarşılıqlı deyil. Bu, daha çox Çinin texnologiya liderliyi məqsədi ilə xarici şirkətlərdən qeyri-könüllü yolla texnologiyanın götürülməsidir. Silikon Vadisinin son zamanlardakı sürəti artımına yardım edən Çin pullarının axını kəsilə bilər. Səbəblərdən biri xarici sərmayələrin və strateji əhəmiyyətli texnoloji şirkətlərin alınması razılıqlarına nəzarətlə bağlı yeni ABŞ qanunudur. Əsas narahatlıq Silikon Vadisinin texnoloji inkişafına yardım edə biləcək Çin investorlarının sərmayələrinin azala biləcəyidir. Qanunvericilər Çin bazarını ələ keçirmək istəyən və ya Çin sərmayəsi üçün yarışan ABŞ şirkətlərinin texnologiyalarının qlobal səhnədə ABŞ-ın əsas rəqibi olan Çin hökuməti tərəfindən ələ keçirilməsindən narahatdırlar. ABŞ texnologiya liderləri üçün dəyişən iqlim onların daha ehtiyatlı olmalı olduqları ilə bağlı bir siqnaldır. Sən Çində iş görmək istəyirsənsə, sən istehlak məhsulları düzəldirsənsə, burada problem yoxdur. Amma güman edək ki, siz süni zəka ilə çalışırsınız. Bu halda siz dəqiq nə etdiyinizi bilməlisiniz. Vaşinqton və Pekin arasında gərginlik artsa, Silikon Vadisinin açıqlığı zərər çəkəcək şeylərdən biri olacaq. Siyasi narahatlıqlar daha çox Vaşinqtonda və ictimai siyasətdə mövcuddur. Amma 2019-cu ilə və daha irəliyə baxsaq görəcəyik ki, onların açıq bazarlara, açıq platforma fəlsəfəsinə müdaxilə edəcəyi qaçınılmazdır. Ekspertlər deyir ki, Çin oyun qaydalarına riayət etsə, Silikon Vadisi bundan ancaq qazana bilər. Bununla bərabər qeyri-müəyyənliklər artmağa davam edir.